Prezident İlham Əliyev aprelin 23-də Naxçıvan Muxtar Respublikasında əkin sahələrinin suvarma suyu ilə təminatının yaxşılaşdırılmasına və əhalinin içməli suya tələbatının ödənilməsinə dair əlavə tədbirlər haqqında sərəncam imzalayıb. Sərəncama əsasən, Naxçıvan Muxtar Respublikası ərazisində əkin sahələrinin və əkin üçün istifadə olunan həyətyanı torpaq sahələrinin suvarma suyu ilə təminatının yaxşılaşdırılması, habelə əhalinin içməli suya tələbatının ödənilməsi üçün subartezian quyuların layihələndirilməsi və qazılması məqsədilə Naxçıvan Muxtar Respublikasının Nazirlər Kabinetinə 1 milyon manat ayrılıb. Qeyd edək ki, hazırda Muxtar Respublikada 916 subartezian quyusu mövcuddur. Həmin quyuların 822-si işlək vəziyyətdədir. İlin yanvar-aprel aylarında suvarma və içməli su mənbəyi kimi istifadə olunan subartezian quyularının 14 ədədinə yeni nasos quraşdırılaraq 179 ədədi təmir olunmuşdur. Sədərək rayon Heydərabad qəsəbəsi ərazisində yeni əkin sahələrinin suvarma suyu ilə təmin olunması üçün 3 ədəd subartezian quyusunun bərpa işləri başa çatdırılmışdır. Cari ilin ötən 4 ay ərzində Babək rayonunun Kültəpə, Şahbuz rayonunun Türkiyə kəndlərinin hər birində 1 ədəd subartezian quyusu balansı alınıb, Şərur rayonundakı Cəlilkənddə 1 ədəd subartezian quyusu qazılıb, Yuxarı Daşaq və İbadullah kəndlərinin hər birində 1 ədəd yeni subartezian quyusu istifadəyə verilib. Babək rayonu üzrə kəndlərimizdə demək 111 dənə subartezian quyusu vardır ki, biz də bunlara vaxtı-vaxtında qulluq edirik ki, vətəndaşlarımız əziyyət çəkməsin, bu sudan istifadə eləsin. Rahatçılığı olsun. Subartezian quyularının işləyə vəziyyətdə olması əhalinin istər əkin sahələrinin suvarma suyu ilə təminatında və onların içməli suya tələbatının ödənilməsində mühüm rol oynayır. Subartezian quyularının əsas vəziyyətdə olmasını sakinlər yüksək qiymətləndirirlər. Bu su, bu artizan, bu hazvar üçün çox gözəldir, rahatçılıqdır. İşlədirik, həyət suvarırlar, paltar yuyuruq, istifadə edirik. Hazvarın hər gözəlliyi bir bu sudur. Neçə artizanımız var, su götürürlər, həyət suvarırlar, istifadə edirik. Qeyd edək ki, subartezian quyularının saz vəziyyətdə işlənməsi üçün xüsusi briqadalar fəaliyyət göstərir. Sıradan çıxmış nasoslar subartezian quyularının təmiri sexində təmir olunur. Təmiri briqadaları tərəfindən subartezian quyularında baş verən nasazlıqlar da vaxtında aradan qaldırılır. Əlifəz Dünyamaliyev, Yaqub İsayev, İlqar Mərəmov, Xəbərlər.